Şuşadan Turana uzanan imzalar Azərbaycan-Türkiyə bəyannaməsi nədən xəbər verir, nəyi vəd edir? Azərbaycan tarixində mühüm sənədlərdən biridir. Əslində bu sənədin imzalanması böyük bir tarixi gerçəkliyin məntiqi nəticəsidir. Eyni zamanda gələcək üçün çox böyük və yeni perspektivlər vəd edir. Əlbəttə ki, bu sazişə, bu bəyannaməyə sevinən tərəflər olduğu kimi sevinməyən tərəflər də var və rəqiblər, bəlkə də düşmənlərimiz bir çox hallarda bu bəyannaməni ciddi sənəd kimi qəbul eləmək istəmirlər. Özlərini aldatmaq üçün müxtəlif donlar geyindirlər. Amma Azərbaycan-Türkiyə münasibətləri heç bir saziş, heç bir müqavilə olmadan belə çox dəqiq, sərrast münasibətlərdir. 44 günlük müharibədə də biz bunu gördük. Ondan öncəki dönəmdə də gördük ki, heç bir kağızda öhdəlik olmadan belə bu xalqlar birdilər, bu ölkənin başçıları birdilər və heç bir qüvvə də onları ayıra bilməz. Əslində, nə baş verdi və Şuşa bəyannaməsi nələri vəd edir? Təkcə bizə yox, təkcə regiona yox, bütövlükdə Türk dünyasına, Turana. Çünki bunlar bir-birindən çox bağlı məqamlardır və bunu müzakirə eləyək həqiqəti tapmaq üçün. Qonaqları təqdim edeyim və başlayaq. Cavanşir Feyziyev, Milli Məclisin deputatı. Fəzail Ağamalı, Milli Məclisin deputatı. Jalə Əliyeva, Milli Məclisin deputatı. Sevil Mikaylova, Milli Məclisin deputatı. Aynur Cəmal, Telegraf Media Qrupunun rəhbəri. Xoş gəlmişsiniz. Mən bilirəm, hər kəsin bundan bağlı xüsusi bir belə deyək, həm fikirləri var, həm də bir təəssüratı var. Çünki bu, önəmli bir məsələdir. Ölkəmiz üçün də, tariximiz üçün də. Mən istəyərdim, birinci Cavanşir müəllimdən başlayaq. Cavanşir müəllim, Türk dünyasının araşdırmaları, yəni bu sahədə gördüyünüz işlər, mən tanış olduğum o kitabları da, o kitablarda həm iqtisadi tərəfi, həm siyasi tərəfi, yəni detalına qədər işləmişsiniz. Sizcə, Şuşada o atılan imzalar Böyük Turana, Türk dünyasının birliyinə, Türk dilli xalqların, dövlətlərin birliyinə aparan bir yol başlanğıcı hesab eləmək olar, yoxsa yox? Atılan bütün addımlar bu xəyalların, deyək, çox adamların xəyal hesab etdiyi, amma əslində reallığın artıq bizə onun konturlarını göstərdiyi gələcəyi təmin etmək üçün atılmış addımlardır. Şuşa bəyannaməsi də bu addımlardan biridir. Əslində, ilk növbədə mən Şuşa bəyannaməsini Qars müqaviləsi ilə müqayisə edərdim. 100 il öncə Qars müqaviləsi Türkiyənin bu bölgədəki mövqeyini necə təsbit etmişdirsə, bugün Azərbaycan-Türkiyə münasibətlərini, bugününü və gələcəyini təsbit edən Şuşa bəyannaməsi bütövlükdə yenə də regionun geosiyasi vəziyyətini xarakterizə edir. Bizim regionda baş verən hadisələr əslində böyük geosiyasi dəyişikliklərə və pozitiv dəyişikliklərə yol açdı. 44 günlük müharibənin nəticəsi təkcə Azərbaycanın öz sərhədlərini bərpa etməsi demək deyil. Bu müharibənin nəticələri eyni zamanda ilk növbədə bölgə daxili əməkdaşlıq üçün şərait yaratdı, yeni perspektivlər açdı. Eləcə də Avropa-Asiya miqyasında qarşılıqlı əlaqələrin intensivləşməsi üçün yeni bir siyasi, iqtisadi, coğrafi reallıq yaratdı. Və Şuşa bəyannaməsində əlbəttə bizim Azərbaycan və Türkiyə arasında münasibətlərin bütün aspektləri öz əksini tapıb. Amma siz dediyiniz kimi, bu aspektləri hətta kağız üzərinə gətirmədən belə, Çanaqqaladan başlamış, bugünə qədər hər zaman Türkiyənin problemi olduqda Azərbaycan orada olub, Azərbaycanın problemi olduqda Türkiyə Azərbaycanda olub. Amma bu məsələnin mənəvi tərəfidir. Amma siyasi, rəsmi, inzibati tərəfi əlbəttə sonda sənədlərdir. Və o baxımdan... Mən bir məsələni deyim, 44 günlük müharibədə heç bir müqavilə olmadan, heç bir saziş olmadan Türkiyənin F-16-ların Azərbaycanda olmasını dedik və onlar buradaydılar. Heç bir sazişə söykənmədən buradaydılar. Yəni, bu kağız yalnız buna bir hüquqi qiymət vermək üçündür. Bu kağız həm hüquqi qiymət vermək, həm də dünyaya Türkiyə və Azərbaycanın bu bölgədə nə istədiyini bəyan etmək deməkdir. Biz bu bəyannamə ilə bütün dünyaya əməkdaşlıqdan başqa heç nə vəd etmirik, heç nə təklif etmirik. Bu bəyannamənin hər bir maddəsində yalnız əməkdaşlıqdan pozitiv dəyişikliklərdən bəhs olunur. Və bu, təkcə Türkiyə və Azərbaycanın mənafiyyəni uyğun deyil. Bizi əhatə eləyən bütün dövlətlərin, o cümlədən bayaq dediyim kimi, bütövlükdə Avropa və Asiyanın maraqlarına uyğundur. Ona görə Şuşa bəyannaməsi tarixi bir sənəddir. Və mən əminəm ki, illər keçəcək, təkcə Azərbaycan və Türkiyə yox, bütün digər dövlətlər də bu sənədə istinad edəcəklər bir gün. O baxımdan
çox əhəmiyyətli bir sənəddir. Aynur xanım, mətbuatı izləyirsiniz erməni mətbuatında, rus mətbuatında. Çox böyük qısqanclıqlar var, təbiidir. Ona, bu məsələnin Şuşada baş tutması özü bir hadisə idi və təbii ki, bunu ermənilər rahat qəbul edə bilməyəcəkdilər. Əsas ən çox nədən qorxdular? Nədən çəkindilər? Bax, bu bəyannamənin hansı məqamından? Bilirsiniz, əslində onların qorxduqları artıq baş verdi. Biz həmişə nəyi müşahidə edirik və həm də Prezident İlham Əliyev bütün demək olar ki, çıxışlarında bu sözü təkrar eləməyi xoşlayır ki, mən nəyi, nə vaxt və necə eləməyi bilirəm. Yəni, bu həm də o deməkdir ki, yəni siz mənə tamamilə arxain ola bilərsiniz və onun fəaliyyətində də biz bunu müşahidə edirik. Məsələn, niyə məhz ayın 15-də Şuşa müqaviləsi bağlandı? Məsələn, 10 gün sonra, 15 gün sonra da ola bilərdi və yaxud da 15 gün əvvəl də ola bilərdi. Bu məhz Ermənistanda keçirilən deməli, parlament seçkilərinin taleyini həll etmiş oldu. Baxın, seçki müddətində Kaçaryan və onun tərəfdarları, bunlar bilirsiniz, revanşistlər kimi tanınırlar, istər Rus mediasında, istərsə də erməni mediasında. Yəni, çox böyük iddialarla ortaya çıxmışdılar və bəyan edirdilər ki, ən azı 2 il lazımdır Kaçaryana ki, Şuşanı da geri alacaq, hətta Hadrutu da geri alacaq. Yəni, belə absurd bəyanatlar verirdilər. Və müəyyən qədər tərəfdarları da vardı. Yəni, biz deyə bilmərik ki, Kaçaryan tamamilə zəif idi, onun yerli belə deyək, elektoratı da vardı, həm də arxasında Rusiya kimi bir güc dayanmışdı və Gembol belə deyək də ona dəstək verirdilər. Güclü Qarabağ klanı. Bəli, bəli, güclü Qarabağ klanı vardı ortada, hansı ki belə deyək də bu revanşistlərə dəstək verməyə hazır idilər. Amma siz baxın, Şuşa bəyannaməsi imzalandı, Türkiyənin prezidenti gəldi Şuşaya, Azərbaycan prezidenti onu qarşıladı, orada müttəfiq haqqında müqavilə imzalandı və çox önəmli mesajlar verildi həm bölgə üçün, həm də bütövlükdə dünya üçün və bununla da biz Ermənistandakı bu seçkilərin taleyini demək olar ki, həll etmiş olduq. Prezident İlham Əliyevin Şuşadan verdiyi mesajları erməni xalqı çox düzgün anladı. Yəni, erməni xalqı başa düşdü ki, artıq revanşizmə yer yoxdur. Yəni, bu bəyannama ilə 44 günlük müharibəmizin, 44 günlük qələbəmizin biz həm hərbi, həm də siyasi təsdiqini almış olduq və bunu sənədlərlə təsdiqlətmiş olduq. Yəni, bilirsiniz, biz torpaqlarımızı geri almışdıq, amma təhlükəsizlik məsələsi çox ciddi ortadaydı axı. Yəni, revanşist qüvvələri, hələ də Qarabağda qalan, belə deyək də, erməni silahlı birləşmələri, terrorçular, sonra Xankəndindəki Arutunyanın dəstəsi. Bəli. Yəni, bu çox ciddi təhdid olaraq ortada vardı. Və mən düşünürəm ki, bütün bunlara çox tutarlı biz cavab vermiş olduq məhz Şuşa bəyannaməsi ilə. Türkiyə bir qardaşlıq nümunəsi göstərdi 100 il əvvəldə olduğu kimi. 100 il əvvəl 1921-ci ildə Qars müqaviləsi ilə Türkiyə regiona gəlmişdi və mən düşünürəm ki, Şuşa bəyannaməsi ilə də Türkiyə yenidən, belə deyək də, Azərbaycana rəsmən girmiş oldu. Sizin də dediyiniz kimi, onsuz da buradaydılar, onsuz da yanımızdaydılar və bizə kifayət qədər mənəvi dəstək göstərirdilər, siyasi dəstək göstərirdilər və biz artıq bunu həm də, belə deyək də, təsdiqini imzalarla, bizim liderlərimizin imzaları ilə buna nail olmuş olduq. Və bir başlıca məsələ də, Elçin müəllim, nədən Buyurun. İbarətdir? Yəni, bütün dünyada bilirsiniz, bir-birinə yaxın olan dövlətlər var. Məsələn, Slavyan dövlətləri, yəni Avropa, müəyyən Avropa dövlətləri var ki, onlar dini, etnik, tarixi bağlarla bir-birlərinə çox bağlıdırlar. Və onlar zaman-zaman istəyiblər ki, bir qardaşlıq, bir nümunəsini, aktını ortaya qoysunlar. Məsələn, Belarusiyanın Rusiya, demək olar ki, 15 ildir ki, belə bir ittifaqa cəhd göstərir, amma alınmır, çünki burada da çox belə deyək, əsaslı səbəblər var. Rusiyanın ekspansiyasına çevrilməkdən qorxurlar Belaruslar. Amma siz fikir verin, Azərbaycanla Türkiyə, yəni konkret olaraq heç bir ittifaqa belə deyək də imza atmadan bunun əməldə, yəni istər mənəvi aspektdən, istər siyasi aspektdən çox gözəl bir nümunəsini qoyurlar və bu nümunə bütövlükdə
bütün Türk dünyasına çağırış rolunu oynuyor. Baxın, Şuşa bəyannaməsindən dərhal sonra Qazaxıstanın Xarici İşlər Nazirinin Bakıya gəlməsi və Prezident İlham Əliyevlə görüşünün keçirilməsi və mən düşünürəm ki, artıq Türk dünyasının o Şuşada səslənən mesajları düzgün alması deməkdir və bunun ardınca, mən çox əminliklə bunu deyirəm ki, bunun ardınca biz Türk dövlətlərinin daha sıx şəkildə belə deyək, birləşməsinin, birgə fəaliyyətinin, bu fəaliyyətin daha da intensivləşməsinin şahidi olacağıq. Çünki ortada Türk Şurası da var və Türk Şurasının belə deyək də, üzv olan ölkələr, Türk dövlətləri artıq bax, bu Şuşa bəyannaməsi nümunəsindən istifadə edə biləcəklər. Çox sağ olun. Bu məsələnin əlbəttə bir tərəfidir, amma yaxşı dediniz. 21-ci ildə Qars müqaviləsi imzalandı, amma 18-ci ildə Nurupaşa Bakını azad eləməyə gələndə heç bir müqavilə sənədi yox idi. Biz bəzən işi görürük, tarixi yaradırıq, sonra onu yazırıq. Bəzən bunu edirik. Və bu mənada bəli, heç bir saziz, heç bir müqavilə olmadan da biz bir-birimizin yanındaydıq. Amma bir məsələ məni maraqlandırdı. Fəzəl müəllim, ölkə başçısının çıxışından da diqqətlə qulaq astım. Artıq bir neçə məsələlər aydındır ki, öz həllini tapıbdı. Və mən Zəngəzurla bağlı deyilən fikirdən belə başa düşdüm ki, artıq Azərbaycan prezidenti Zəngəzur məsələsində həll olunmuş məsələlər sırasına daxil eləyib. Tamamilə doğru nəticəyə gəlmisiniz. Əslində, de facto olan münasibətləri Şuşa bəyannaməsi de yure səviyyəsinə qaldırdı və faktiki olaraq Azərbaycanda olan Türkiyə hüquq cəhətdən Azərbaycanda olmasını bu bəyannamə ilə təsbit etdi. Və bu bəyannamənin müəllifi heç şübhəsiz ki, Müzəffər Ali Baş Komandanımızın rəhbərliyi altında İgid əsər və zabitlərimizin 44 günlük qələbə müharibəsi oldu. Zəfər müharibəsi oldu və bunun başlıca müəllifi bir daha təkid edirəm. Azərbaycan xalqının iradəsinə söykənən ölkə prezidenti və bizim silahlı qüvvələrimizdir. Ciddi tarixi sənəddir, Cavanşir müəllim söylədi, Aynur xanım söylədi, mən də o fikirlərlə şərikəm. Əslində, 1921-ci ilin Qars müqaviləsi və bu Qars müqaviləsində Türkiyənin həlləyici rol oynaması prinsipi etibarilə Naxçıvanın Azərbaycanın tərkib hissəsi kimi reallaşdırdı və həm də təhlükəsizliyinin təminatı Qars müqaviləsi ilə Türkiyənin üzərində qoyuldu və Türkiyədə bunu götürdü məmniyyətlə. Bundan daha böyük əhəmiyyət kəsb eləyən müttəfiqlik haqqında Şuşa bəyannaməsi təkcə Naxçıvan deyil, bütövlükdə Azərbaycanın təhlükəsizliyini, suverenliyini və ərazi bütövlüyünün təminatçı kimi möhürləndi və tarixə düşdü. Və açıq şəkildə orada ifadə olunur ki, tərəflərdən birinə, yəni Türkiyə və ya Azərbaycana qarşı üçüncü dövlət və ya dövlətlər hücum edərlərsə, onun suverenliyi üçün təhlükə yaradarlarsa, dərhal bütün imkanlar, bütün potensial məsləhətləşmələrlə səhvəli alınır və qarşı tərəfə təqdim olunur. Bu açıq tekstdir. Yəni, burada artıq gizli bir şey yoxdur. Bu, birbaşa müttəfikliyin ifadəsidir. İllərdir biz bunu gözləyirdik. Bizim onsuz da aramızda bütün bağlantılar var. Eyni millətin övladlarıyıq, eyni uluların balalarıyıq, çocuqlarıyıq. Bizim tariximiz də, dilimiz də, ənənəmiz də, hər şeyimiz birdir. Və uzun illərdən bəri Türkiyə cəmiyyəti də, Azərbaycan cəmiyyəti də belə bir müqavilənin bağlanmasının arzusundaydı. Cavanşir müəllim dediyi kimi, xəyallar içərisində biz düşünürdük ki, nə zaman bu reallaşacaq? Bu, əslində, böyük bir ittifaqa gedən yolun təməl daşıdır. Dediyiniz kimi, Turan dövlətində, Türk dilli dövlətlərin ittifaqına gedən bir yolun, ulu bir yolun təməl daşıdır. Həm də səmimi ittifaqı, bəli, hanım dediyi bəli, məsələ. Bəli, bu təməl daşıdır. Artıq, deyildiyi kimi, Qazaxıstan buna maraq göstərir. Heç şübhəsiz ki, orada Qırğızistan da olacaq. Özbəkistan olacaq, mən əminəm ki, Türkmənistan da gələcək və s. Bu baxımdan mən demək istəyərdim ki, gəlirəm sizin sözünüzə, bu bəyannamənin təkcə Azərbaycan-Türkiyə baxımından qiymətləndirmək doğru deyil.
burada Azərbaycanın Türkiyə arasında bəli möhkəm ittifak yaranır. Bu təsbit olunur. Lakin bununla bərabər bu müqavilə həm də region üçün böyük əhəmiyyət kəsb edən regiona sülh və əmin-amanlıq gətirən bir bəyannamədir. Cənab Tayyip Erdoğan'ın çıxışında da ifadə olundu. Cənab Prezidentimiz İlham Əliyevin də çıxışında ifadə olundu və bəyannamənin ruhu da bunun üzərində köklənibdir və üçüncü dövlətə qarşı deyil, bu əslində regiona sülh, əmin-amanlıq, tərəqqi gətirmək üçündür. İkinci, bunun vacib tərəfi, çox vacib tərəfi, həm də vaxtı ilə Türk dövlətləri arasında, Türk xalqları arasında coğrafi bağlantının kəsilməsi nəticəsində Zəngəzurun Ermənistana verilməsi artıq aradan qalxır. Bu müqavilə ilə artıq Zəngəzur dəhlizi yaradılır və Türk dövlətlərinin böyük ittifaqına doğru ciddi addımlar atılır. Həm də bu, Cavanşir müəllimin söylədiyi kimi, Avropa ilə Asiya arasında əlaqələrin, kommunikasiyaların açılması baxımından da ciddi əhəmiyyətdir. Yəni, dövlətlər arası, bölgə və qitələr arası. Bunun görün, nə dərəcə böyük tarix əhəmiyyəti var. Zəngəzur dəhlizinin açılması uzun illərdən bəri müzakirə mövzusudur, predmetidir və əslində bizim Ermənistan üzərində tarixi qələbəmiz və bunun 15 iyunda reallaşması əslində Ermənistanda seçkilərin taleyini əll elədi. Və həm də mən deyərdim ki, niyə 15 iyun? 15 iyun Azərbaycanda qurtuluş günüdür. Ulu öndərimiz gəldi, Azərbaycanı böyük fəlakətlərdən qutardı. 15 iyunda bu bəyannama hazırlandı, Qarabağ işğaldan azad olundu. Yəni, bu onun mühürü vurulması deməkdir. Çox sağ olun. Jalə xan, bir məsələni mütləq istəyirəm deyəm. Siz Türkiyə mühidini, Türkiyənin ümumiyyətlə, elitasını, siyasi elitasını nə ilə nəfəs aldığını çox yaxşı bilirsiniz. Həm işləmişsiniz, həm araşdırmışsınız və orada abu-havanın necə olduğunu çox gözəl bilirsiniz. Burada bir mühüm məsələ var ki, bu iki dövlət arasında imzalanan bəyannamə deyil. Bu iki xalqın formalaşmış və son illərdə daha sıx olan əlaqələrinin bir məntiqi yekunuydu. Etiraf edək ki, ilk illərdə, müstəqilliyimizin ilk illərində Azərbaycan-Türkiyə münasibətlərini birinci qaranquşları ziyalılarımız, siyasətçilərimizdir, amma xalqlar arasında diyaloq hələ tam alınmamışdı. Amma bugün artıq o var və məncə bu həm də onun təsdiqidir. Buyurun. Təşəkkür edirəm. Əvvəla onu deyim ki, Şuşa bəyannaməsi haqqında danışırıqsa, Şuşa bəyannaməsi Azərbaycanın növbəti bir zəfəridir. Şuşa bəyannaməsi artıq məndən əvvəl də qeyd edildi. Sadəcə Türkiyə ilə Azərbaycan arasında imzalanmış olan bir müqavilə, açıqlanmış olan bir bəyannamə kimi qəbul edilməməlidir. Bu, ümumilikdə bölgədə, Qafqazda, dünyada sülhün, əminamanlığın, tərəfdaşlığın, əməkdaşlığın, inkişafın bariz bir nümunəsi, bariz bir amilidir. Və əlbəttə ki, bu müqavilə, bu bəyannamədən sadəcə Azərbaycan və Türkiyə bəhrələnməyəcək. Və bunun ilk işartılarını hələ 10 dekabr tarixində qələbə paradımızda hər iki prezident, həm cənab İlham Əliyev, həm də Sayın Erdoğan meydandan açıqlamalarında bütün dünyaya bu mesajlarını verdilər. Qafqazların 5+1 altılı platformasıyla biz irəliyə doğru getməyə hazırıq. Yəni, burada Azərbaycan, Türkiyə, İran, Gürcüstan, Rusiya birliyindən söhbət gedir və Ermənistan da istədiyi an, əgər arzu edərsə, bu birliyə qatıla bilər şəklində biz bu açıqlamamızı, bu mesajımızı bütün dünyaya vermişdik. Keyfiyyətin və halallığın nişanəsi min bərəkət, halal nimət. Ağız dadınızı dəyişəcək manqal üstü ət məhsulları. Tam yeni texnologiya, keyfiyyətli xam malla, ədvalarla, halallıq və dürüstlüklə hazırlanan manqal üstü fərqli bir daddır. Doktorskaya və Lyubitskaya texnologiyası ilə hazırlanır. Həm dadı, həm keyfiyyəti ilə seçilir. Tam halal qaydada hazırlanır. Manqal üstü, dadların üstü, min bərəkət, halal nemət. Budur əsl keyfiyyət.
Dünyanın yeganə sənaye universiteti Ankara Ostim Texnik Universiteti. Sizin övladınız da bu universitetin tələbəsi ola bilər. İldə təhsil haqqı 15 min dollardır. Amma sizə yox, The Times şirkəti sizə fürsət təklif edir. 90%-li endirim ildə 2 min dollar ödəməklə övladınız bu nüfuzlu universitetin tələbəsi ola bilər. Universitetin diplomları bütün dünyada tanınır. The Times şirkəti heç bir xidmət haqqı almır. Bu fürsətdən yararlanın və övladınız mükəmməl təhsil alsın. The Times indi təhsilin zamanıdır. Bu mesajın özü ilə özlüyündə bizim həm tolerantlığımızı, həm sülhpərvərliyimizi bir daha ortaya qoyur və bir də bölgənin sözün əsl mənasında bütün xalqlarının inkişafından yana olduğumuzu, belə deyim ki, türk xislətini bir daha ortaya qoyur. Türk tarix boyu getdiyi hər bir yerdə əminamanlıq yaratdı, sülh yaratdı, hər özü ilə barış apardı. Və əlbəttə ki, bu bəyannamə sadəcə Azərbaycan və Türkiyə xalqlarının deyil və birinci növbədə əlbəttə türk dilli xalqların, bu da artıq qeyd edildi, birliyinə gətirib çıxara biləcək əhəmiyyətli bir bəyannamədir. Və bəli, doğru söylədiniz, müstəqilliyimizin istər ilk illərində, istərsə də 70 illik deyək ki, Sovet Sosialist Respublikası olduğumuz dövrlərdə istər Azərbaycan insanı, istər Türkiyə insanı öz kimliyini, öz belə deyim ki, soyunu, kökünü heç bir zaman unutmadı. Sadəcə bəzi illərdə bu münasibətlər söylədiyiniz kimi, sırf müəyyən elita çərçivəsində ziyalılarımızın, yazarlarımızın bir-birinə qarşılıqlı səfərləri çərçivəsində həyata keçdi. Bir daha qeyd edirəm, hətta Sovet Sosialist rejiminin, totalitar maşınının tüyan etdiyi zamanlarda belə Azərbaycan insanı hər bir zaman Türkiyəni özünə ən yaxın sirdaş, ən yaxın deyək ki, tərəfdaş olaraq gördü. Eyni zamanda Türkiyədə də hələ Mustafa Kemal Paşa Atatürk'ün ötən əsrin əvvəllərində 20-ci illərdə söylədiyi orada uzaqlarda bizim dili bir dini bir qardaşlarımız var. Biz onu bir gün gələcək, onlar müstəqil olacaqlar və onları o həmin gün onların yanında olmaq üçün onun təməllərini bu gün hazırlamalıyıq deyərək Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir deyərək bir yola çıxıldı Türkiyədən. Və eyni zamanda Azərbaycanda da həm 70 il ərzində bütün tabulara, bütün qadağalara rəğmən Türkiyə bizim üçün əhəmiyyətli bir yerdə gəldi. Hər bir zaman döyünə qəlbimiz oldu, vuran qanımız oldu damarımızda. Eyni zamanda əsrin sonlarında da Türk dünyasının ikinci böyük insanı, ikinci bir əsrdə iki dahi yetirib Türk dünyası Mustafa Kemal Paşa Atatürk və Heydər Əlirzaoğlu Əliyev. Və o da bir daha artıq belə deyim ki, bir atasözlə çevrilmiş olan tək millət, iki dövlət ifadəsi ilə bu münasibətlərə öz silinməz möhrünü vurdu. Və daha sonraki illərdə münasibətlər artıq xalqların, bu iki ölkənin insanlarının arasında, ən müxtəlif təbəqələr arasında münasibətlərin daha da sıxlaşması sıxlaşması ilə müşayiət olundu. Hətta qohumluq əlaqələri artdı. Deyək ki, tələbələrimiz təhsil almağa getdilər. Ailə münasibətləri deyək ki, formalaşdı. Qız aldıq, qız verdik. Bu, belə deyim ki, bu qardaşlığımız, bu dostluğumuz, bu qan birliyimiz biraz daha da sıxlaşdı əlbəttə ki Türkiyə ilə və gəlirik Qarabağ münaqişəsinə və bu 32 il ərzində əlbəttə ki biz hər an Türkiyəni sadəcə dövlət adamlarını deyil, eyni zamanda xalqı ilə birlikdə yanımızda hiss etdik, gördük. Bütün deməli beynəlxalq təşkilatlar qarşısındakı deyək ki öhdəliklərdə, bütün çıxışlarda hər bir zaman Türkiyə bizim yanımızda oldu və təbii ki, Azərbaycan da eyni şəkildə və bu məqamda mən bundan bir neçə il əvvəl cənab prezident İlham Əliyevin beynəlxalq toplantıda növbəti dəfə deməli Ermənistan tərəfinin sərsəmləmələrinə qarşı söylədiyi fikri burada bir daha xatırlatmaq istəyirəm. O toplantıda Erdoğanın olmamasına qarşı cənab prezident İlham Əliyevin siz bunları söylüyorsunuz çünki Türkiyə burada yoxdur, Erdoğan yoxdur deyir. Amma o yoxdursa
mən buradayam ifadəsi də elə özlüyündə bir daha mən deyərdim ki, bu bəyannamənin ilkin konturlarını cızan açıqlamalardır. Və əlbəttə ki, 44 günlük müharibəmiz dövründə, şanlı müharibəmiz dövründə biz bu birlikdəliyi, bu yaxınlığı, bu doğmalığı hər dəqiqə hiss elədik, hər an hiss elədik. Türkiyə Respublikası istər mediası ilə, istər xalqı ilə, istər parlamenti ilə, istər hökuməti ilə, istər prezidenti ilə, yəni hər bir nəfər diplomatiyası ilə bizim yanımızda idi. Və biz bunu əlbəttə ki, bariz şəkildə gördük və dünya da gördü. Dünya bir daha gördü, anladı ki, bölgənin durmadan inkişaf edən, parlayan iki ulduzu, Türkiyə və Azərbaycan birliyi var, bərabərliyi var, ittifaqı var və əlbəttə ki, bundan həm örnək almaları gərəkir, həm də dərs almaları gərəkir. Və bəlkə də bu Şuşa bəyannaməsi sözün əsl mənasında elə Ermənistanda keçirilən son seçkinin də aparıcı bir qüvvəsinə çevrildi və nəticələrin bu şəkildə olmasının da bir atributuna çevrildi, düşünürük. Söz. Amma burada bir məsələ var və mən sizin Sevxan, elə oradan başlayaq. Biz hər birimiz əlbəttə ki, bunun tarixi əhəmiyyətini və böyük mahiyyətini bilirik. Amma düşmən də susmur və təbii ki, düşmən də bunu müxtəlif cür yozmaq istəyir. Amma bu məsələyə bir dənə aydınlıq gətirmək istəyirəm ki, Rusiya mətbuatının bəzi mətbuat dairələri Köçəryanı seçkidə qalib eləmək üçün hər şey elədilər, amma alınmadı. Və əlbəttə ki, o maşın, o təbliğat maşını mütləq bir bəhanələr də tapacaq və bugün o sazişlə bağlı çox qəribədir. Rusiya mətbuatı demək olar ki, susur. Ya bunlar həqiqətən bunun reallıq olduğunu qəbul ediblər, ya da ki, buyurun. Yəni, ilk növbədə qəbul etmək olar sizin dediyiniz kimi bunu reallıq olduğunu artıq qəbul ediblər. Amma mən düşünürəm ki, Azərbaycan Prezidenti sözün əsli mənasında böyük zəfərimizdən sonra regionda elə bir geosiyasi reallıq yaratdı ki, burada mən deyərdim ki, bütün diplomatik üsulların çox böyük istedadla təhbiq olunması və region ölkələrinin böyük əməkdaşlığa cəlb olunmasından sonra yəni artıq bu dövlətlərdə də bu bəyannaməyə qarşı kəskin bir qısqanc hisslər yoxdur. Türkiyə Prezidenti Rəcəb Təyyib Ərdoğan elə dərhal imzalanmadan sonra, yəni ilk mesajı bu oldu ki, bu heç bir dövlətə qarşı yönəlməyibdir. Ona qarşı, yəni tuşlanmayıbdir. Sadəcə olaraq məqsədimiz əməkdaşlıqdır. Və eyni zamanda bu bəyannamədən daha çox narahatlıq keçirən qonşu Ermənistana da Cənab Ərdoğanın çox səmimi bir müraciəti oldu ki, Ermənistan da nəhayətdə bölgədə konstruktiv bir mövqedə dayanmalıdır və yaranmış çıxsın. Bəli, yaranmış reallıqlardan, imkanlardan tam şəkildə yararlanmalıdır. Və əlbəttə ki, altılıq platforması, yəni Cənab Prezidentin irəli sürdüyü altılıq platformasının əslində bütün tərəflərin müsbət qarşıladığını və dəstəklədiyini biz görürük. Yəni, bu ölkələr arasında sizin də söylədiyiniz kimi, əvvəllər də iki tərəfli qaydada, üç tərəfli formatlarda əlbəttə ki, əməkdaşlıqlar mövcud idi. Biz müxtəlif iqtisadi layihələrin, mega layihələrin həyata keçirilməsinə nail olmuşuq və bu və ya digər şəkildə bu ölkələr yəni iştirak ediblər bu layihələrin həyata keçirilməsində, müqavilələrin imzalanmasında. Amma bugün isə tamam fərqli bir reallıq ortaya çıxır və Türkiyə-Azərbaycan Birliyi sözünün əsl mənasında bu əməkdaşlığın nüvəsini təşkil etməklə, öz ətrafına dost ölkələri toplanmaqla ümumilikdə nəinki öz ölkələrinə, eyni zamanda region ölkələrinə və daha böyük arealda böyük iqtisadi perspektivlərin yaradılmasına və onların nəinki yaradılmasına, eyni zamanda çox fəal həyata keçirilməsinə nail olurlar. Bu məsələdə, əslində bu bəyannamədə mətbuatla bağlı da məqamlar var. Bəli. Və mən istəyərdim ki, bu məsələyə də bir aydınlıq gətirək. Əslində, Azərbaycan Türk birgə media layihələrinin əsası qoyulub. Artıq bir ilə yaxındır ki, bu əsası qoyulub və indi yeni bir platforma yaranır və yeni bir tələblər yaranır. Mən hər ikinizə sual ünvanlayıram, bu mətbuatla bağlı nəyi gözləyirsiniz? Təbii ki, bu bizim həmişə çox böyük arzularımızdan biri olub ki, Türkiyə mediası ilə Azərbaycan mediası arasında bir platforma, ortaq bir platforma yaradılsın. Və bu yöndə xatırlayırsınızsa, Prezidentin köməkçisi Cənab Hikmət Hacıyevlə də Türkiyə tərəfində media sahəsini təmsil edən nazir arasında görüşlər olub və səhv eləmirəmsə, bu yöndə bir hansısa bir razılaşmalar da əldə olunmuşdu. Bəli, ötən ilin bu vaxtlarındaydı, bəli.
Ve 44 günlük müharibədə də biz bunun çox gözəl bir nümunəsini gördük Elçin müəllim. Bu da ondan ibarətdir ki, Türkiyə mediası heç zaman olmayan qədər Azərbaycanın yanında oldu və Azərbaycan həqiqətlərini dünyaya çatdırdı. Yəni, o qədər böyük işlər gördü ki, sizi inandırıram ki, heç Azərbaycan mediası bu işləri görə bilməzdi. Və hətta reallıq da bundan ibarətdir ki, Azərbaycan mediasının Türkiyə mediası qədər imkanları da yoxdur. Resursları da o qədər deyil. Dünyaya çıxışları, dünyanın tanınmış media quruluşlarına çıxışları. Yəni, biz, məsələn, Fulya Öztürk nümunəsində də elə bugünlərdə də çox müzakirə olunur. Biz Fulya Öztürk'ü niyə çox sevdik, niyə çox qəbullandıq? Yəni, ölkəyə kifayət qədər çoxlu xarici jurnalistlər gəlir, əcnəbi jurnalistlər gəlir. Amma onların içində xalqın da sevdiyi, xalqın qəbullandığı və xalqın obrazlaşdırdığı yeganə sima məhz Fulya Öztürk'dür. Və hətta biz onun haqqında artıq film də çəkirik bu yaxınlarda. Yəqin ki, ona baxmaq imkanımız olacaq. Yəni, bilirsiniz, burada söhbət yalnız qardaşlıq münasibətindən gedir və o bəyannamədə də belə deyək də o istinad olunduğu böyük Heydər Əliyevin bir millət iki dövlət tezisinə bilirsiniz ki istinad olunub, eyni zamanda da Mustafa Kemal Atatürk'ün sevinciniz sevincimiz, kədəriniz kədərimizdir tezislərinə bilirsiniz ki istifadə olunub, istinad olunub preambulada. Yəni bunun biz artıq realda nümunəsini görürük. İstər hərbi sahədə, istər siyasi, mədəni, ticari, iqtisadi, diplomatik və nəhayət media sahəsində də bunun çox gözəl bir örnəyi ortaya qoyulubdur 44 günlük Qarabağ müharibəsində və mən düşünürəm ki, yəqin ki, Türkiyə mediası bizə bu qədər dəstək verməsəydi, bizim doğrudan da dünyaya çıxışımız, Azərbaycan həqiqətlərini, Ermənistanın müharibə cinayətlərini olduğu kimi dünyaya çatdırmaq imkanlarımız daha məhdudlu olardı və mən buna görə təbii ki, Türk həmkarlarımıza çox minnətdaram, onlara çox təşəkkür edirəm və düşünürəm ki, artıq bu bəyannamədə də qeyd olunub. Siz bilirsiniz ki, bu bəyannamə 11 səhifəli çox böyük bir sənəddir və orada elə bir sahə yoxdur ki, orada ondan söz edilməsin. Yəni, bizim təhlükəsizlik şuralarımızın birlikdə mütəmadi belə deyək, fəaliyyət göstərməsinə qədər, sonra beynəlxalq arenada müştərək fəaliyyətimizə qədər, hətta lobby və diaspor təşkilatlarımızın dünyada birlikdə fəaliyyətinə qədər və eyni zamanda da media platforması və mən düşünürəm ki, artıq bunun bir işlək mexanizmləri tapılmalıdır və yəqin ki, müvafiq qurumlar artıq bu yöndə işləyəcəklər. Yəni, biz heç bir sənəd olmadan, heç bir müqavilə olmadan bunun nümunəsini ortaya qoyduq, gördük. Yəni, Türk həmkarlarımız o qədər böyük fədakarlıqla işlədilər ki, sanki öz vətənləri üçün çalışırdılar. Məsələn, Fulya Öztürk'ü sadəcə bir xəbərçi, sadəcə bir reportyor kimi mən təsəvvür eləyə bilmirəm. O qədər can yanğısı ilə, o qədər sevgi ilə, sayğı ilə bilirsiniz, bizim problemlərimizə o belə deyək də bəhs eləyirdi ki, onları yayırdı. Onları, hətta bəzən unudurdu ki, o CNN-in müxbiridir. O bəzən unudurdu ki, o jurnalistdir. O jurnalist olduğunu unudurdu. Özünü əsl bir Azərbaycan vətəndaşı kimi aparırdı. Sözsüz. Xatırlatma eləmək istəyirəm. Tutaq ki, 20-ci əsrin əvvəllərində Elementar Molla Nəsrəddin jurnalı, bir jurnalın Türk dünyası üçün nə qədər əhəmiyyətli olduğunu görürdük. Hələ ikinci qəzeti. Bəli, Orta Asiyada misal üçün də. O türklər ki, o vaxt düz ərəb əlifbası idi, saytlərdə bəzi məsələlərdə suallar yaranmırdı təbii ki, amma bu təsir edirdi və Molla Nəsrəddin, mən niyə əkinçini demədim, əslində əkinçi də böyük bir başlanğıcı idi, amma Molla Nəsrəddin daha tez yayıldı və bu da bir uğur idi. Bugün də mətbuatın, informasiyanın, xüsusən də bizim o digər türk dövlətləri ki, var, və orada da biz çox yaxşı bilirik ki, orada vəziyyət heç də biz istədiyimiz kimi deyil. Çünki əhalinin böyük əksəriyyəti hələ tam bu fikirə hazır deyil. Qazaxıstanın adını çəkdi. Qazaxıstan Türk dünyası üçün çox böyük işlər görmüş bir dövlətdir. Amma faktik olaraq əhalinin böyük əksəriyyəti Qazaxlar olsa da, amma orada üstünlüyən digər xalqlar var. Yəni, orada mətbuatın işi bundan sonra daha çox olacaqdır. Yəni, çağırışlar, bəyannamənin mahiyyətini çatdırmaq elə ən azı mətbuatın işidir. Nəyəcəyik? Ortaq Türk mətbuatı, ortaq Türk mədəniyyətinin digər qolları necə görürsünüz?
Bəli, ümumiyyətlə 21-ci əsr Türk əsridir deyilirdi bir zamanlarda və biz bugün artıq bunu bir daha Türkiyənin, Azərbaycanın timsalında bir daha görürük və Türkiyə-Azərbaycan bu xətt üzrə yüksəldikcə öz arxasından digər türk dilli xalqları da artıq gətirə bilir, apara bilir və artıq öz birliyi ilə, ittifaqı ilə bir nümunə qoymuş oldu ortalığa və sözün əsl mənasında biz artıq ortaq tariximiz illərdən bəri, ortaq ədəbiyyatımız haqqında danışırıqsa, bugün türk dili danışan ölkələrdə həmin türk dilli ölkələrin hər birinin xalqlarının ədəbiyyatı, tarixi, coğrafiyası tədris edilirsə, birində ola bilər biraz daha çox, birində daha az, əlbəttə ki, bunun tam statistikasını hələ biz bilmirik, amma bütün bunlar qaydalı bir şəkildə təbii ki, proqramlı şəkildə həyata keçirilməlidir. Ortaq Türk mediasından danışdıq, Türkiyə-Azərbaycan media platformasından. Əlbəttə ki, bu platforma biraz daha şərqə doğru, dediyiniz deməli, Qazaxıstan, Qırğızıstan, Türkmənistana tərəf, Özbəkistana tərəf də getməlidir. Və çox əhəmiyyətli bir faktoru söylədiniz. Həqiqətən də bunu da qəbul etməliyik ki, həmin ölkələrdə vəziyyət heç də 70 ildə Azərbaycanda olduğu kimi deyil. Olmadı. Yəni, hətta müstəqilliyimizin ilk illərində, həmin ölkələrdə müstəqilliklərini ilk elan etdikləri zamanlarda Türkiyədəki bir toplantıda mən çox yaxşı xatırlayıram ki, o ölkələrin dövlət rəhbərləri rus dilində çıxış etmişdilər. Yəni, bu da əslində bir, belə deyim ki, onların günahı ucbatına olan bir şey deyil. Ta 70 illik asimilasiya həmin ölkələrə daha çox digər xalqların köçürülməsi, digər millətlərin nümayəndələrinin məqsədli şəkildə köçürülməsi, ədəbiyyatda, dildə, digər dilin deyək ki, ana bir xətt olaraq keçməsi əlbəttə ki, bütün bu təbəllüadlara, bu problemlərə gətirib çıxartmışdır nəticədə. Amma təbii ki, türk soyu böyük bir soydur və bu türk soyu artıq belə deyim ki, öz dirilişini yaşayır və əlbəttə ki, bundan sonra bizim Türkiyə ilə Azərbaycan arasında bu 30 ildə əldə edilən bütün sahələr üzrə uğurlu əməkdaşlıq artıq bir daha deyirəm ki, yolunu üzü şərqə doğru alır və almalıdır da. Bunun üçün də ilk növbədə biraz əvvəl qeyd etdiyim kimi təhsildən başlamaq lazımdır, bəli. Marifdən başlamaq lazımdır. Bəli. Çünki belə deyim ki, qanımız, genimiz türk qanıdır. Bu uşaqlarımız bunu, doğulan körpələr bunu anlamalıdırlar, dərk etməlidirlər. Qanlarında türk qanı daşıdıqlarını keçdikləri tədris olunan kitablarla, onlara təlqin edilən fikirlərlə deyək ki, dastanlarımızın daha çox orada keçərlilik qazanmasıyla, musiqimizin, dilimizin, yəni mədəniyyət belə deyirlər də, ən böyük silah mədəniyyətdir, ən böyük silah sənətdir, incə sənətdir, ədəbiyyatdır. Və biz birinci növbədə bu sahələrimiz inkişaf etdirərək həmin ölkələrlə düşünürəm ki, daha böyük bir əməkdaşlıqdan da ziyadə daha böyük bir birliyə, o sözün əsl mənasını bir türk birliyinə nail ola bilərik. Hətta mən belə düşünürəm ki, sizin özünüz də bunu eləyə bilərsiniz. Bizim bu sahədə qeyri-dövlət hökumət təşkilatlarının da sayı artmalıdır. O, yəni biz əgər türk dünyasından danışırıqsa, bu vətəndaşları ilə iş görəcək qurumların təkcə siyasi fəaliyyəti olmamalıdır. Müxtəlif vəqflər, müxtəlif qurumların yaradıcılıq birliklərinin olması da çox yaxşı olar. Bax, bununla bax, bu yavaş-yavaş sanki toxunur. Böyük bir o birliyin, belə deyək, köklü olmasını. Bayaq söylənildi, Azərbaycan Türkiyə dostluğu o qədər dərindir ki, bunu heç də səmimidir ki, bunu sarsıdacaq heç nə ola bilməz. Heç bir siyasi proses belə onu sarsıda bilməz. O elə Aynur xanım dedi, səfərimizdə Belarusiyanı müqayisə elədi. Orada çox səmimiyyət yoxdur ki, bax burada bu səmimiyyət var. Eyni səmimiyyəti Qazaqlar da hiss eləməlidir, Qırğızlar da, Türkmənlər də, Özbəklər də. Çünki onlarda hər bunun təbii ki, bunun böyük bir gələcəyi də olacaq. Elə yeri gəlmişkən mən bunu mütləq deməliyəm sizin türk dünyası ilə bağlı. Mən bilmirəm, bu neçə ilin araşdırmasıdır, amma həqiqətən çox böyük əziyyət çəkilib və o bir neçə cilddə demək olar ki, bizim indi burada danışdıqlarımız və hətta bəzi şeylər, yeni bir şeylər var, mənim üçün də yeni olan məsələlər var idi. Siz bu məsələni daha yaxşı bildiyiniz üçün mən hamımızın bəlkə də bu sualdır, amma mənim üçün xüsusi əhəmiyyətli bir sualdır. Bu müqavilənin, bu bəyannamənin davamı Qazaxıstanla mı, Türkmənistanla mı, Qırğızıstanla mı ola bilər mi? Bu aslında 9 illik araştırmaların nəticəsində ərzəyə çıxmış bir bilgidir və 5 hissəli bir kitab. Gördüyünüz kimi orada əsasən də xarici ölkə ədəbiyyatından daha çox istifadəyə üstünlük verilib. Çünki hamı
ingilis, alman, fransız dilində oxuya bilmir. Ona görə bütün o ədəbiyyatı dünya tədqiqatlarında bu mövzu ilə bağlı nə var? Mən çalışmışam onların hamısını bir yerə toplayıb. Dövr mətbuatda var idi. Nəticəni öz dilimizdə bütün türk xalqları arasında yaymaq üçün. Və əslində ideya olaraq bu yeni deyil. Bu tarixən türk xalqları arasında hər zaman bir qarşılıqlı cazibə mövcud olub. Bu müxtəlif şəkildə də özünü təzahür edib. Bu orta əsrlərdə demək, bir xalqın, bir toplumun birləşməsi üçün üsul və vasitələr fərqli idi. İndi müasir dövrdə fərqlidir. Bizim bugünkü çalışmalarımızı fərqləndirən yeganə cəhət üsul və vasitələrdən ibarətdir. Amma bir cazibə olaraq bu cazibə əsrlər boyu, min illər boyu mövcud olubdur və Atatürk nakirə deməmişdir ki, min illər ərzində biz böyük sivilizasiya yaratmışıq. O türk sivilizasiyasından danışırdı. Cansuman, bircə məqam var. Mən niyə bu sualı verdim? Çünki bu tarixə baxanda son bir neçə ilin tarixindən gedir söhbət. Qırğızıstanın prezidentinin soyqırım abidəsini ziyarət eləməsində görmüşdük. Yaxud da hansısa başqa bir ölkənin prezidentinin kefi istəmişdi, türk dünyasına ümumiyyətlə qoşulmaq istəmirdi. Belə hadisələrimiz şahidi olmuşdu. Və bu ola bilər. Bu onların demək, orada iş aparmaq lazımdır. Yox, şübhəsiz, mən ona gələcəm. Bu əslində bir neçə səbəbi var bu dediyiniz qeyri-adekvat addımların. Bir tərəfdən bilgisizlikdir, digər tərəfdən siyasi konyunktura. O da var. Bu geosiyasi vəziyyətdən hansısa bir təhlükədən özünü sığortalamaq cəhdləri və s. ola bilərdir. Amma yenə də bu siyasətçinin gedişi ilə bağlıdır. Hər bir siyasətçi özü üçün bir gediş hesablayır və onu atır. Məsələn, Avropa İttifaqı 70 ildir yaranır. Hələ də yaranmaq prosesindədir. Bizim sivilizasiyamız mövcud olub. Yəni, dünyanın o vaxt orta əsrlərdə insanlığa məlum olan dünya tək Avrasiyadan ibarət idi. Və Avrasiyanın da yarısından çoxunu türklər idarə edirdilər. Və bu şəkildə baxdıqda tarixdə bir dəfə dünya bir millət tərəfindən idarə olunub, o da türklər tərəfindən. Əgər bu bir dəfə olubsa, niyə indiki mərhələdə olmasın, niyə gələcək mərhələdə olmasın? Demək ki, bu mümkündür. Mümkünlüyünü artıq əcdadlarımız sübut ediblər. Amma bugün ona gedən yoldayıq. Bu yolu açan ilk növbədə Sovet İttifaqının əlbəttə çökməsi oldu. Türk xalqlarının hamısının öz müstəqil dövlətini elan etməsi. Bugün dünya siyasi xəritəsində 6 türk dövləti var. Dünyada ikinci bir xalq yoxdur ki, onun 6 dövləti siyasi müstəqil dövləti ilə təmsil olunsun dünya birliyində. Təsəvvür edək, 200 təxminən dövlət var dünyada, BMT tərəfindən tanınmış və BMT-dən olan, onlardan 6-sı türk dövlətidir. Bu, öz-özlüyündə çox böyük bir nailiyyətdir. Heç bir xalqın, millətin əldə etmədiyi bir nailiyyətdir. Kifayət qədər platformalarımız var artıq, mövcuddur. Məsələn, Türksoy var. Bütün türk ölkələrində ortaq türk mədəniyyətini öyrənib təbliğ etməklə məşğuldur. Türk dilli ölkələrin çox müxtəlif hökumət qurumları arasında ortaq qurumlar var. Məsələn, parlamentlər arası. Bəli, parlamentlər arası asambleya. Bu, indi siyasi təşkilat olaraq Türkpa var, Türk şurası var iqtisadi, hökumətlər arası bir qurum olaraq. Eləcə də hətta, məsələn, deyək ki, yaradıcı insanlar arasında türk yazarlar birlikləri var. Var, var, bəli. Bu, yüzlərlə belə təşkilatlar da var. Bəli, bəli, bəli. Və siz dediyiniz o gənclər hər birisi öz o arzusunu, istəyini bu təşkilatlarda reallaşdırır. Ona görə biz o qədər qətiyyətlə inanırıq ki, türk birliyi nə ki mümkündür, hətta labüddür. Niyə görə mən onu dedim ki, misal üçün, hansısa bir ölkədə, Orta Asiyada olan ölkələrin birində kimsə hakimiyyətə gələndə artıq o dediyimiz o addımı ata bilməsin. Çünki xalqın iradəsi olsun, xalqın içində olsun, ona görə gənclər böyük silahdır. Siyasi qüvvələrin də birliyi bir... Buyurun, Fəzə Əmən. Mən siyasi qüvvələri haqqında danışacaq, mümkün isə sizin Cəmanşı müəllimə vermiş olduğu suala bir təklim var. Həm də demək istəyərdim ki, bu Şura bəyannaməsinin həm də tarix əhəmiyyəti onda oldu ki, çoxları düşünürdülər ki, Türkiyə artıq proseslərdən kərdə qalıbdır, əsas məsələn həll edən Rusiyadır və s. və iləxir. Azərbaycan vasitəsi ilə, bu Şura bəyannaməsi ilə Zəngəzur dəhlizinin açılmasında Türkiyə təsbit olundu. Yəni, Türkiyə artıq tərəf kimi oradadır. Bəli. Bu kommunikasiyanın açılmasında, yəni çox ciddi bir layihənin reallaşmasında.
Eyni zamanda müttəfiq baxımından da artıq Türkiyə Azərbaycandadır. Deyirdilər ki, necə ki Rusiya Ermənistandaydısa, indi Türkiyə də Azərbaycandadır. Yəni bu baxımdan bu səhmiyyəti var. Digər bir tərəfdən əslində mən deyərdim ki, bu bəyannamə həm də Türk dünyasının birliyinin bir yol xəritəsidir. Burada bütün məqamlar var. Bütün məqamlar. Elə bir şey yoxdur ki, o yaddan çıxsın. Məsəl olaraq, deyək ki, gələcəkdə Türk dövlətləri və Türk xalqları arasındakı münasibətlərin ən yüksək səviyyədə qurulması üçün orada xüsusi bəndlər var. Bəli. Xüsusi bəndlər var. Və eyni zamanda o da xatırlanılır ki, bugün Türk dövlətləri arasında dövlətlər arası qurumlar var. Bu öz yerində. Sizin sualınız onlardır ki, necə etmək olar ki, cəmiyyətin özü buna hazır olsun. Bu çox vacib. Yəni, dövlətlər səviyyəsində hər şey qurulub. Problem yoxdur. Artıq mən əminəm ki, bu bəyannamə imkan verəcək ki, bu daha da dərinləşsin. Bəli. Daha yeni bir səviyyə qalsın. Bəli. Daha yeni-yeni müqavilələrlə bu inkişaf etdirilsin. Buna şübhəm yoxdur. Ancaq cəmiyyət olaraq necə eləyək ki, Türkiyə ilə bizim Azərbaycan arasındakı bu cəmiyyətin ki, sıx birliyi var, gəlin etiraf eləyək ki, bunun Orta Asiya dövlətlərindən yoxdur. Nə bizim aramızda, nə onların bir-birinin arasında, nə də onların Türkiyə ilə bizim qədər sıx birliyi yoxdur. Düzdür, müəyyən layihələr var, onlar xüsusilə olaraq tələbələr Türkiyədə oxuyurlar, Türkiyə onlarla da müəyyən layihələri həyata keçirir. Ancaq onların başı üzərində demokratımız var. Bu Rusiya xofudur. Rusiya xofu ortada var. Bunun üçün bunun müqamətini kim qıra bilər? Elçin bəyin dediyi kimi, gənclərimiz. Gənclərimiz yoxmu bu işə səhəbəli olmaq üçün? Həlliyəci rolu kim oynaya bilər? Mətbuat. Sosial şəbəkələr. Mədəniyyət bütövlükdə. Mədəniyyət. Haqlısınız. Ən müxtəlif mübadilə və gəldim Cavanşir müəllimin o tədqiqatlarına. Çox ciddi tədqiqatlardır. Mən də məmnuniyyətlə o kitablarla hələ oxuyub qutaramamışam. Açıq. O 5 kitab bir ayrı, bir də ümumi icma şəklində var, o da çox maraqlıdır. Çox maraqlı, çox böyük əmək, həqiqətən, böyük əmək məhsuludur, həm də istedadlı bir qələmin məhsuludur, bu söz yox. Bax, bu kitabın özü müxtəlif dillərdə, həm Qazaq, həm Türkmən, həm Özbək, həm Qırğız, bu ləhcələrdə, həm Osmanlı, Anadolu ləhcələrində, həm kitab şəklində, həm də elektron variantda. Elektron resurs kimi, bəli. Hökmən hazırlanıb, verilib. Bıraxmaq lazımdır. Əgər lazımdırsa, bunun üçün Azərbaycanın imkanları da var. O layihəni təqdim eləyin. İndi təzə agentlik yarandı da, qeyri hökumət təşkilatlarına dövlət dəstəyi fondu yox idi. İndi onun əsasında agentlik yarandı. Yəqin onun imkanları da olacaq. Sizin indi millət vəkili kimi ola bilsin ki, buna maddi, mali imkanları çatmadı. O layihələr əsasında bunu eləyə bilərsiniz. Və beləliklə o gənclərin içərisinə gedəndən sonra o oxuyacaq. Bəli. Həm də yaxşı olar ki, orada sizin əsərləriniz daha çox akademik stildə yazılır. Bəli, bəli. Biraz onu populyarlaşmaq lazımdır. Yəni o da var, düz deyirsiniz. Biraz onun xülasəsini, onun bir necə deyirlər, xülasəsini ümumi işlək dilə yaxınlaşması. Sıxıb elə yerlər vermək lazımdır ki, o türkçülüyü özünə qayıdışı təlqin edə bilsin və böyük bir ittifaqın yaradılmasının bazası formasında öz rolunu oynasın. Bax, xahiş edirəm, yəni sizin artıq buna təcrübəniz var. Bəli, sizin artıq bununla bağlı tədqiqat üçün kifayət qədər biliyiniz, imkanlarınız var. Bunu belə eləsəniz yaxşı olar. Sonra hörmətli bizim Aynur xanım. Buyursun, həmin ölkələrin mətbuat deməli qurumları ilə müqavilələr bağlasın. Əməkdaşlıq eləsin. Bəli, bəli. Cəlil xanım o eyni zamanda jurnalistdir, ədəbiyyatçıdır. Yox, ədəbiyyatçısı yanında jurnalistdir. Həm də Türk dünyasının yəni, ədəbiyyatları. Qardaş fənlərdir. Əlaqə yaradın. Ədəbiyyatla bağlı, insaniyyatla bağlı, insaniyyat sahəsində mahnılarımızla bütövdə eləmək əslində bu müqavilə bizə imkan verir ki, biz bu funksiyanı yenə də özümüz yerinə yetirək. Azərbaycan bu Türk dünyasının yaradılmasında başıza dırsaqdır. Sözsüz, sözsüz. Və ən böyük yük də bizim üzərimizə düşür. Çox sağ olun Fəzal müəllim, sizin dediklərinizə görə mən bir şey əlavə eləmək istəyirdim ki, doğrudan da bu... Siyasi məsələlər qaldı, onu sonra deyərəm. Siz dediyiniz kimi bütün türk dillərinə bu tədqiqat əsəri tərcümə olunub və hətta bir neçə Türkiyə Universitetində
Qırğızistanın Manas Universitetində, Qazaxıstanın Qumilyov Universitetində bunun dinləmələri keçirilib, müzakirələri keçirilib və insanlar bütün təbəqələrdə olan insanlar, həm alimlər, həm yazıçılar, yaradıcı insanlar, yazıçılar çox böyük maraq göstəriblər, tələbələrlə bir neçə dəfə müzakirəsi keçirilibdir və mən görürəm ki, bütün türk ölkələrində bu ideyaya çox ürəkdən bir dəstək var. Bu qalır işin praktik tərəfi. Nə cür Elçin müəllim qoyduğu sual kimi, nə cür bu işləri reallığa doğru hərəkət elətdirmək lazımdır. Bütün siyasi müttəfiqləşmənin və yaxud müttəfiqləşmənin daha yüksək səviyyəsi olan ittifakların bazisi var. Bazisi bunun ilk növbədə humanitar və iqtisadi münasibətlərdən başlayır. Tutaq ki, Türkiyə ilə Azərbaycan arasında olan nəqliyyat və sərnişin mübadiləsi Azərbaycanla Qazaxıstan və ya Azərbaycanla Qırğızistan arasında olan qədər deyil. Çox-çox fərqlidir, çox yüksəkdir. Qırğızistandan Azərbaycana tutaq ki, həftədə bir dəfə ən yaxşı halda təyyarə reysi varsa, Azərbaycandan Türkiyəyə gündə 10-a yaxın reys var. Bütün bunlar humanitar əlaqələri intensivləşdirir və insanlar bir-birini daha yaxından tanıyır, bir-birini daha çox öyrənir və bir-birini daha çox sevir. İqtisadi bazis siyasi addımların ilkin şərtləridir. Əgər, məsələn, Azərbaycan və Türkiyə və Qazaxıstan investisiya qoymaq imkanı olan 3 türk ölkəsi öz sərmayələrini dövlət səviyyəsində yönəltsələr Qırğızistan, Türkmənistan və Özbəkistan istiqamətində, şübhəsiz ki, həm bu 3 ölkənin orada sözü və siyasəti daha keçərli olacaq, çünki sərmayə sahibidir. Həm də bu inteqrasiya, iqtisadi inteqrasiya mütləq şəkildə arxasınca siyasi uzlaşmaları, siyasi uzlaşmaları, razılaşmaları və nəhayət müttəfiqliyi gətirəcək ortaya. Ona görə bu bir məçhul bir məsələ deyil. Bunun bütün addımları məlumdur, hardan hara qədər. Başqa bir maraqlı faktı qeyd eləmək istəyirəm, həm də tamaşaçılar üçün. 6 türk dövləti ərazisində olan təbii resursların cəmi həcmi 28, mən bunu hesablayanda İngiltərədə Avropa Birliyinin üzvüydü, 28 Avropa ölkəsindəki təbii resurslardan 2 dəfə çoxdur. Söhbət təsdiq olunmuş təbii resurslardan gedir. Hələ təsdiq olunmamışlar da bir gün təsdiq olunsa, bu nisbət daha da çox dəyişə bilər. Amma əhali baxımından 6 türk ölkəsinin və üstə gəl türk, qeyri-türk dövlətlərində yaşayan türk toplumlarının, məsələn, Rusiya ərazisində Tatarstan, Başqırdistan kimi müxtəriyyətlərin və s. Birlikdə əhalisi 200 milyondan bir qədər çoxdur. Avropa Birliyinin əhalisi də 500 milyondur. Əhali nisbətinə görə isə biz onlardan 2 dəfə azıq. Demək ki, adam başına düşən təbii resursların həcmi 4 dəfə çoxdur Avropadan. Yəni, bizim kifayət qədər resurslarımız var ki... Canışmən, biz bunu ayrıca bir mövzu kimlə müzakirə edirik, amma Şuşa bəyannaməsinin tarix əhəmiyyətini... Mən sizə də verin o fikrimi də söyləyim, çox bir təklif var. Anıq hamidən söz dəmişəm. Bir təklifimi deyim, xahiş edirəm. Mən düşünürəm ki, bütün bunlarla bərabər eyni zamanda türk dövlətlərinin də fəaliyyət göstərən siyasi partiyalarında bir alyansını yaratmaq olar. Elə mən onu deyəcəkdim, sağ mərkəzlər. Dünya praktikasında bu var. Var. Asya ölkələrinin belə bir, biz də orada iştirak eləmişik bəzi onların tədbirlərində. Türk dövlətlərinin, bəli, türk dövlətlərinin aparıcı siyasi partilərinin bir alyansını da yaratmaq olar ki, orada da biz öz tövbəmizi verə bilərik. Məsələ əlavə eləmək istəyiniz, buyurun. Heçimən, bu ortaq türk platforması ilə bağlı çox maraqlı müzakirə gedir. Ona görə istədim fikrimi bildirim. Yəni, biz uzun illərdir ki, bu ortaq media platformasını müzakirə edirik və Şuşa bəyannaməsi bu ideyanı daha da aktuallaşdırdı. Yəni, bu yöndə artıq konkret addımlar yəqin ki, ortaya qoyulacaq müvafiq qurumlar tərəfindən. Amma reallıq həm də ondan ibarətdir ki, Elçin müəllim, biz 6 türk dövləti deyirik və bununla qürurlanırıq. Bu çox gözəldir. Amma məsələ burasındadır ki, burada mütləq konkret mexanizmlər tapılmalıdır. O mexanizm ondan ibarətdir ki, mütləq bir ortaq dil seçilməlidir. Axı, Cavanşir müəllim, biz axı qazaq dilini başa düşmürük, reallıq budur da. Və yaxud da iki türk mənim danışığını siz başa düşürsünüz. Özbək dili müəyyən qədər təbii ki, bizə yaxın sözlər var. Amma bütövlükdə biz bu dilləri
Türkiye Türkçesini bildiğimiz seviyede bilmirik. Ona ah, göre de ben düşünürüm ki Türkiye Türkçesi necə ki Türkiye artık resmen regionumuza daxil olubdu bu beyanname ile ve artık Şuşa'da bilirsiniz de Türkiye'nin konsulluğu açılacak. Yani bunun məntiqi ardıcılığı olarak ben düşünürüm ki artık Türk dili de resmen bu bölgeye dahil olmalıdır. Yani indiye kimi Türk devletlerinde hegemon dil etiraf edilir ki Rus dili olur. Ve ben düşünüyorum ki artık bunun için çok güzel imkanlar yaranıb ki biz Türk Ayhan, dilini çok haklısınız. Ben size bir şey diyeyim. Üstün bir mövqeye getirerek ortak dil olarak yani Türk dilin, Türkiye Türkçesi dilin seçilsin ve ortak medya organları mütləq yaradılsın. Bəli. Dilin gelmesi için sosyal şebekeler, seriallar o kadar büyük rol oynuyor ki, bunu hiç dersli rol oynayabilmir. Artık yeni dövrün tələbi budur. Ve bu işte... Hem de bilirsiniz reallıq nədir? Necə ki Azərbaycanda Azərbaycanlılar Türkiye Türkçesini gözel bilir, anlayır, danışır, sevir. Eyniyle de həmin o Türk Respublikalarının her birinde Türkiye Türkçesini en az öz dilleri kadar bilirlər. Buyurun. Ben söylemek istedim ki, biz media platformasının yaradılması barədə danışırıq. Elbette bu Şuşa bəyannaməsində de öz əksini tapıb. Biz 44 günlük müharibə dönemində Türkiye'nin mediasının Azərbaycana verdiği dəstək ve ortak bölgədən iştirak etməyimizi qeyd edirik. Ama o səhifə bitibdir. Yəni biz bugün Şuşa bəyannaməsində ortak media platformasının yaradılması məsələsinin bir daha öz əksini tapmasına biraz fərqli yanaşmalıyıq. Az əvvəl Fəzail müəllim Böyük Türk Birliyinin yaradılması məsələsini önə çəkdi və siz bunun gənclərin arasında yayılmasının vacibliyini, eyni zamanda Cavanşir müəllim burada iqtisadi bazisinin yaradılmasının vacibliyini qeyd elədi. Mən düşünürəm ki, bütün bunların hamısının məhz media platformasında öz əksini tapması çox vacibdir və onun yaradılmasının əsas qayəsini də məhz Türk birliyinə xidmət etmək dayanır. Bu yaxınlarda Türk media strukturlarından biri Ağbayraq Media ilə Trend İnformasiya Agentliyi arasında Turkic World adlı belə bir rəqəmsal platforma yaradılıbdır. Siz ortak dil məsələsinə toxundunuz. Həqiqətən də Türk dili bu müxtəlif belə deyək dillərdir, müxtəlif xalqlardır. Baxmayaraq ki, ortak etnik kökləri var onların hamısının. Amma orada bilirsiniz bir məqsəd heç də adamlara eyni dildə oxumağı məcbur etmək və yaxud da onların dilini dəyişmək deyil. Bəli, bu sadəcə olaraq mən əgər dünyanın hansısa bir başqa nöqtəsində yaşayan özbək, türkmən və yaxud da ki qazaxamsa, mən sadəcə olaraq oraya daxil olub öz türklüyümü unutmamaq, eyni zamanda qardaş ölkələrdə nə baş verir, doğru, onlara bəli, da nəzər salmaq istəyirəm və burada eyni zamanda digər dillərin də olması çox vacibdir. Məsələn, biz ora ingilis və rus dillərini də əlavə etdik ki, bu daha miqyaslı olsun. Eyni zamanda başqa platformalarda rəqəmsal televiziyanın yaradılması da ideya olarak sözsüz, hayata sözsüz geçirilib və doğrudur, bugün artık reallaşdırılıb. Mən də eyni fikri bircə cümlə ilə demək istəyirdim ki, bəli, sözünə bu ölkələrin hər birinin öz dilləri, yəni bugünə qədər danışdıqları türk əsilli dil qorunaraq eyni zamanda ortak bir dil mütləq tədris edilməlidir və əsas bir aparıcı bir qüvvəyə çevrilməlidir bu ölkə. Biz bu məsələni mütləq davam etdirəcəyik müzakirələri, amma bir məsələni deyək və məncə biz tarixi hadisələrin həqiqətən şahidləriyik. Bir müddət sonra biz türk dünyasının yeni bir uğurlarla danışanda qürurla deyəcəyik ki, biz o tarixi günün Şuşa bəyannaməsinin imzalanmasının şahidləriyik. Biz həmin dövrü yaşamışıq, həmin dövrü görmüşük. Çünki 21-ci əsrin dünya siyasətində mühüm yer oynayan, mühüm yeri olan iki böyük dövlət xadiminin bax burada Şuşada imzaladığı o bəyannamə tamamilə yeni bir həyatın, yeni bir siyasi həyatın, mədəni həyatın əsasını qoyur. Biz yeni bir dövrə qədəm qoyuruq və yeni bir dövrün artıq öz çağırışları var. Bu çağırışlara da, tələblərə də cavab verməliyik. Çünki zaman, tarix indi bizim xeyrimizə işləyir və bundan mütləq bəhrələnməliyik. Görüşərik. Min bərəkət, halal nimət və Z Times xaricdə təhsil şirkətinin təqdimatı ilə elin sözünə baxdınız.